Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz abituriyentlər. Yay qəbul imtahanları ilə əlaqədar olaraq hazırlığımız davam edir. 2017-ci il birinci qrup, ikinci variant, yəni may, aprel və may aylarında keçirilmiş qəbul imtahanlarında istifadə olunmuş test tapşırıqlarından göstərirəm. Yəni, bir qismini göstərmişdim, bir qismi qalmışdı. 10-cu sual. Yəni, belə bir kvadratik funksiya verilmişdir. X-ın istənilən həqiqi qiymətlərində müsbət olması üçün M hansı intervala daxil olmalıdır? Ümumiyyətlə, uşaqlar, qaydanı qeyd edirəm. Y bərabərdir AX kvadrat üstəgəl BX üstəgəl C şəklində olan funksiyanın, yəni X-ın bütün qiymətlərində müsbət olması üçün onun birinci hədd əmsalı müsbət olmalıdır, diskriminantı mənfi olmalıdır, qaydadır. Əslində, niyə qaydadır? Çünki kvadratik funksiyanın qrafiki paraboladır, uşaqlar. Birdən onu göstərin, maraqlıdır. Paraboladır, yəni diskriminant mənfi olanda parabola x oxunu kəsmir və a müsbətdirsə qollar yuxarı və o x-ın bütün qiymətlərində müsbətdir sayılır. Aydındırma, bax ona görə. Qaydamız qalsın və tətbiq edirik. Bizdə funksiyamızda a m plus 2-dir. M plus 2 böyükdür 0 nəzərə alırıq qaydaya görə. Amma diskriminantı biraz zəhməti var. Eyb yox. B kvadrat, yəni m plus 2-nin kvadratı minus 4 vur a vur c. Yəni m plus 2, m minus 2. Biləm. Burada nə olur? D bərabərdir. Bunu açıq aşağılar. Problem deyil. Minus 4M kvadrat. Üstəgəl 16 kvadrat. İndi sadələşdirək aşağılar. Olur mənfi 3M kvadrat. Üstəgəl 4M. Üstəgəl 20. Bələ. İndi onu kiçik sıfır nəzərə ala qaydaya görə. Aldım. Mənfi 1-ə vuraq, təbii ki, 3M kvadrat minus 4M minus 20, amma işarəni dəyişməyi unutmayaq. O isə kvadratik bərabərsizlikdir. İzninizlə yazdıqlarımı silim, çünki artıq onlar mənə lazım deyil. Kvadratik bərabərsizliyi saxlayıram və onu həll etmək istəyirəm. Kvadratik bərabərsizliyi həll etmək problem deyil. İntervallar üsuluna görə həll olunacaq və həllər aralığı tapılacaq. Yəni, uşaqlar M1, M2 tapılmalıdır. Desini tapaq. 16 minus 12 256 və 4 plus minus 16 böl 6. Olur, bir kökü olur 20 böl 6, yəni 10 böl 3. Digər kökü olur mənfi 2, tamam. İndi onun həllər aralığı mənfi sonsuzluqdan mənfi 2-yə, bir də 10 böl 3-dən müsbət sonsuzluğadır. Yəni, böyük 0 olanda müsbətlər qəbul olunur. Bir də bu var, M böyükdür, mənfi 2 var və uşaqlar kəsişmə aralığı nəzərə alınmalıdır. Yəni, M böyükdür, mənfi 2, bir də M daxildir. Mənfi sonsuzluq, mənfi 2, birləşmə 10 bölü 3, müsbət sonsuzluq. Yəni, bu iki aralığın kəsişməsi qəbul olunmalıdır və onların kəsişməsi zamanı mənfi 2-dən böyüklər, amma burada qeyd edim, göstərim. Mənfi 2-dən böyüklər, birinci bərabərsizliyin həllər aralığı, amma digərinkini aşağıda ştrixləyirəm. Biləm. Və gördüyünüz kimi C variantı uyğundur. Niyə? Çünki 10 bölüksən müsbət sonsuzluğa kəsişmə aralığıdır uşaqlar. Ştrixlərə diqqət etsəniz. Biləm. 13-cü sual ifadəsinin qiymətini hesablayın. Yəni, x vur x kvadrat minus 9. Digər tərəf kublar fərqidir uşaqlar. X kub minus 8. Biləm. İndi uşaqlar sadələşdirək, olur x kub minus 9x
Minus x kub üstəgəl 8 bərabər. X kublar islah olunur. Qalır 8 minus 9 x. O isə x-in qiyməti 3-də 1 olarsa deyilir. Ona görə biz x-in yerinə 3-də 1 qoyuruq. Problem yoxdur. Olur 8 minus 3, 5 alınır A variantı. 14-cü sual irrasional dənlikdir. Dənliyi həll edin. Normalda belə dənlikləri cavabdan da görmək olur və yaxud cavab olmasa da uşaq onu tapa bilir. Problem deyil. Həmişə şagirdlərimə deyirəm ki, tapa bilirsinizsə tapın. Amma burada görünür, mən yazsam problem deyil, yazaram. Yaxud siz də yaza bilərsiniz, yəni hər iki tərəfini kvadrata yüksəldərək tapılacaq. Amma mən şifahi variantı qeyd edirəm. Yəni 14-cü sualda Y variantı 1 X-in alacağıdır. Niyə? Çünki doğrudan da X-in yerinə 1 qoyanda kök altında 9 bərabər 3 bərabərlik doğrudur. Yəni bu bərabərlik X 1 olanda doğrudur. Ona görə niyə də olmasın ki, abituriyent bacarmalıdır. Bir də uşaqlar 15-ci suala baxaq, səhifəmizdə qeyd olunub, asandır. Müstəvidən 6 cm məsafədə olan nöqtə, uşaqlar deyək ki, bu müstəvidir, bu da müstəvidən 6 cm məsafədə yerləşən bir nöqtədir. Belə. Və həmin nöqtədən müstəviyə bir mail çəkilmişdir. Uşaqlar, bax, bu maildir. Mail. Və uzunluğu 10 santimetrdə qeyd etdim və proyeksiyası tələb olunur mailin. Mailin proyeksiyası, bax, bu, burada qeyd etdim, pro yazdım. O isə x ataq və Pifagor teoreminə görə tapaq, təbii ki, 6-nın kvadratı üstə qəl x-in kvadratı bərabərdir, 10-un kvadratı x-in kvadratı bərabərdir, 100 minus 36, 64, x bərabər 8 alınır. Növbəti sual, 16-cı sual loqarifmadandır və çətin deyil. Biraz sıxıcı ola bilər, amma çətin deyil. 3 kök altında 3. İndi uşaqlar bunu 3-ü kvadrat kök işarəsi altına daxil etmək olar. Müxtəlifcə yazmaq olar. Yaxşı, mən elə yazdım. Kök altında 27 olur. Yəni, o isə kök altında 27 4-cü dərəcədəndir. Aydan məsələdir. Çünki bu hissələr 2-də 2-2-yə vurulur. İndi qırıqımızı gəlin sadələşdirək. Kök altında 9, kök altında 3, 3-cü dərəcədən. İndi bunu biraz sadələşdirək. Uşaqlar 9, 3-cü dərəcənin kök altına daxil olursa, 9 üzəri 3 kimi daxil olur. Belə. Bərabər. Burada 2-dir, 3 2-yə vurulur xassəsinə görə, köklərin xassəsinə görə olur 6-cı dərəcə. Amma kök altında 3 vur 9 üzəri 3, mən onu uşaqlar 3 üzəri 7 yazdım. Niyə? Çünki 3 vur 9 üzəri 3, yəni 9 3 üzəri 2-dir deyə, 2 3-yə vurulur 6 olur deyə uşaqlar üstləri toplanır. Aydın da mı? Qüvvət üstləri toplanır. Ona görə mən onu ilə yazdım. İndi loqarifma x əsasından y-i tapaq. Uşaqlar, x-in yerinə nə qoyaq? Kök altında 27, 4-cü dərəcədən qoyaq. O isə 3 üzəri 3 böl 4-də. Düzdürmü? Niyə istəyəndi? Yenə göstərim. Çünki 27 3 üzəri 3-dür və kökün xassəsinə görə 3 böl 4 kimi açılasıdır. Ona görə dedim uşaqlar. Y-in yerinə isə 3 üzəri 7 böl 6, yəni 7 böl 6 xassəsinə görə ilə yazılasıdır. Bərabər xassəsinə görə 7 böl 6, 3 böl 4-də, yəni 6-da 7 bölünməlidir, 3 böl 4-də qarşıda yazılmalıdır. Burada isə loqarifma 3 əsasından 3 qalır, yəni 7 böl, 6-da 7 böl 4-də 3 qarşıya atlayır loqarifmanın qarşısına, yəni o xassəsidir. Belə, o isə 6-da 7-ni 4-də 3-ə böləndə, baxım neçə edir? 18-də 28 edir. O isə ixtisar gedir. 9-da 14 qalır. Amma loqarifma 3-dən 3 1-dir, o heç. 9-da 14. Maravdır. Biraz sıxıcıdır, yəni çətin deyil uşaqlar. İndi 17-ci suala baxaq. İbtidai funksiyanın tapılmasına aiddir. Asandır, bəli.
İbtidai funksiyası tələb olunur. Mən burada tərifin adını çəkmək istəyirəm. 9x üzəri 8-in ibtidaisi x üzəri 9-dur. Çünki x üzəri 9-un törəməsi 9x 8-dir. Ona görə, amma 2x-in ibtidaisi x kvadratdır. Çünki x kvadratının törəməsi 2x-i normaldır. İbtidai törəmənin tərsidir. Axı, ona görə deyirəm. Üstə gələcək olur, sabit, təbii ki. Ona görə burada B variantı. Uşaqlar, növbəti sual katangens. Baxanda yenə belə bir tip topluda yoxdur, amma sinif testində var idi, iştirak etmişdi o vaxt qəbulda. Katangens tək funksiyadır və o mənfini qarşıya çıxardır. Yəni, biz onu bilirik trigonometriyada. 7 pi bölü 3 normalda 420 dərəcə edir, çünki pi bölü 3 60 dərəcədir və mənfi, mən onu dərəcəyə çevirim uşaqlar, öncə 420 dərəcə və katangens 420 dərəcəni mən 360 dərəcə, üstə gəl 60 dərəcə yaza bilərəm. Bərabər 360 plus alfa katangens 360 plus alfa katangens alfadır. Ona görə cavab olur katangens 60 dərəcə. Yəni funksiya adını dəyişmir. Çevirmə dəsturlarından bilirik. Katangens 60 dərəcənin qiyməti isə kök altında 3 böl 3-dür. Ona görə burada cavab 18-ci sualda A variantıdır. Tamam. 19-cu suala baxaq, uşaqlar maraqlıdır, həndəsədir. AB30-da burada. Bunu çəkin, burayı bir yox, problem deyil. Katet 30. Düz bucaq təpəsindən hipotenusa bir hündürlük endirilmişdir və 24 cm verilmişdir. DC tələb olunur. Bura bir Y ataq uşaqlar və soldan düz bucaqlı üç bucaqdan Y-ı tapaq. Pifagor teoreminə görə Y-ın kvadratı üstü 24-ün kvadratı bərabərdir 30-ın kvadratı 900 minus 576 324 o isə Y bərabər 18 alınır. Bura bir də 18 yazaq. Yazdıq. Uşaqlar, biz belə bir qayda tanıyırıq. Məşhur qaydadır. H kvadrat bərabərdir. Emin, yəni düz bucaq təpəsindən hipotenusa çəkilmiş hündürlük üçün bu qayda doğrudur. 24-ün kvadratı bərabərdir. 18 vur x. Yəni, emin, bəli, bunlardır. Yəni, hündürlüyün hipotenuzdan ayırdığı hissələrdir. Bəli. Bura indi, bura indi. Bu, belə bir şey daha açdı. 576 böl 18. Baxım, neçə edir? Hər halda 32 edər yəqin. Bəli. 32. Baxayın, növbəti sual. Trigonometrik tənlikdir. Uşaqlar, mən kosinus kvadrat x. Bir dənə bunu yazın, burayın. Bəzən uşaqlar yazır ki, yorumlardır müəllimə. Sual yaxşı görünmür. Əslində, suallar uşaqlar yeni nəşir topluda ikinci hissədə sonda qeyd olunub. Hətta izləyənlər arasında bunları çalışanlar var hətta. Yəni, artıq amma yenə təkrar izləyirlər, görürsən. Kosinus kvadrat x mən dərəcə azaltma düsturuna görə yazacağım. Sizi bilmirəm, necə yazırsınız, maraqlıdır sizin müəllimlər. Yəqin sizin müəllimlər də belə deyər, başqa cürə necə demək olar ki? Başqa cürə bəlkə... 2 sinus kvadrat x-ı sinus kvadrat x üstə sinus kvadrat x yazım. Onsuz da yenə orada sinus kvadrat x-ı dərəcə azaltma veriləcək əvvəl axır. Bəlkə də yazaq da tez olsun. Niyə bir o? Yox, gəlin yazaq. Nəsə ağlıma gəldi. Uşaqlar deyirəm, belə yazaq. 2 sinus kvadrat x-ı yazaq. Sinus kvadrat x üstə sinus kvadrat x. Əgər maraqlı nəsə eləmək istəyiriksə, gələ belə yazaq. Bu 1 edir. Olur sinus kvadrat x bərabərdir. 1-i sağa atıram. Belə qalır sinus kvadrat x bərabərdir. 2-də 1. O isə yenə dərəcə azaltma verilməlidir. Əlbəttə, mütləq verilməlidir. Sinus kvadrat x-ın dərəcə azalması 1 minus cosinus 2x böl 2-dir uşaqlar.
Dediler ki ya vurdu gayet tarafı. Kaldı koysunuz 2x beraberdir 0. Oysa 2x beraberdir. Oysa haldır. Koysunuz 0'a beraber olan da onun argümentinin pi bölü 2 üstte pi k'ya beraber yazılması lazımdır. 2'ye bölen de pi bölü 4 üstte pi k bölü 2'ye. Bakın varyanta. A, B varyanta. Növbəti sual, super sualdır. Diqqətli olun. Bunun mərkəzi, bunun mərkəzi, bu da bunun mərkəzi. Uşaqlar, radius 4 kök altında 3-dür hal-hazırda. Mavi qələmlə çəkdiyim 3 bıçaq hal-hazırda bərabər tərəfli 3 bıçaqdır. Bəli, bəli, bərabər tərəfli 3 bıçaqdır. Və hər bir tərəfi gördüyünüz kimi R plus R-dir. Yəni, hal-hazırda üç bıçağımızın tərəfi 4 kök altında 3, üstə gəl 4 kök altında 3, yəni 8 kök altında 3-dür uşaqlar. Niyə bunu deyirəm? Çünki mən nə edəcəm? Mən üç bıçağın sahəsindən çıxacağım bu sektorlara. Bəli, bəli, sektorlara çıxacağım, işlikləmiş hissə qalacaq. Elə deyil uşaqlar? Bəli, bəli, elədir. İndi gəlin, bir dənə sektoru tapaq. S sektor. Pi r kvadrat böl 360 vur alfa qaydasına görə yazaq. Eyb yox. Mərkəzi bucaq 60 dərəcədir. Alfa mərkəzi bucağı göstərir. R məlumdur. 4 kök altında 3 kvadratı 48. Mərkəzi bucaq 60 dərəcədir. Niyə? Çünki bərabər tərəfli 3 bucaqdır və onun hər bir daxili bucağı 60 dərəcədir. Elə deyil uşaqlar. Yəni sektorlarımızın mərkəzi bucağı hal-hazırda 60 dərəcəni göstərir. 48 pi böl 6, 8 pi alınır. Təbii ki, mən onu 3-ə vurmalıyam. Əyən bildiniz, niyə 3-ə vururam? Çünki orada 3 dənə sektor var. İndi nə edirik uşaqlar? Bərabərdir, burada yazaq. Cavab. Bərabər tərəfli 3 bıçağın. Mən bərabər tərəfli 3 bıçağın sayısını tapmamışam. Evi yox, taparam. A kvadrat kök 3 böl 4 düsturuna görə. A-nın yerinə 8 kökdə 3 qoysaq. Kvadratı olacaq. 64-dür. Yazaq burada ip yox. 64 vur 3 kök 3 böl 4 olacaq. 48 kökdə 3. Aha. 48 kökdə 3-dür uşaqlar. 3 bucağımızın sahəsi. Düz sıra görə. Bax. S bərabərdir. A kvadrat kök 3 böl 4. 3 bucaq. Bərabər tərəfli 3 bucağın sahə düz sıradır. Ona görə 48 kökdə 3 alındı. Bəli, indi uşaqlar nə edirik? 48 kökdə 3-dən çıxırıq 24 pini. Bax, bu cavabdır. Ən nəhayət. Əla. Nə edirik uşaqlar? Bərabər tərəfli 3 bucağın sayısını tapdıq və sektorların, yəni 3 orada sektor var. Bir sektorun sayısı 8 pidir, 3-ü bir yerdə 24 pidir və mən 3 bucağın sayısından... Çıxdım. Sektorların sahəsini qalda iştirikləmiş isə, yəni hal-hazırda D variantı doğru cavabdır. Gördüyünüz kimi. 22-ci sual ədədi seçilədir. O da asandı uşaqlar. Az qalıb səbirli olun. Bəzi adamların səbri çatmır uzun videolara. A3-ü A1 üstə 2-də kimi açıram. A4-ü A1 plus 3-də kimi açıram. A17-ni A1 üstə gəl 16-də kimi açıram. A18-i isə A1 üstə 17-də kimi açıram. Bərabərdir 72. Əla. A1, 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 A1 oldu. 4, A1 üstə gəl. D-ləri toplayaq. 2-də, 5-də, 21-də, 38-də. Hər halda bir səhv etmədimsə. 2-yə bölsək, 2A1 üstə gəl, 19D bərabərdir, 36. Qalsın burada. İlk 20-nin cəmi tələb olunur, yəni S20 tələb olunur və S20-nin məlum destura görə 2A1 üstə 19D böl 2 vur 20 kimi açılasıdır. Və 2A1 üstə 19D ifadəsinin qiyməti gördüyünüz kimi 36-dır. Ona görə cavab 360-dır. Növbəti sual, əla sualdır uşaqlar, bilirsiniz, nə qəşən sualdır. Bax, AB 6-dır, AC 12-dir,
BC 15'dir. Mən DC X atıram. Bura 15 minus X atıram. Çünki BC 15'dir. AD tənböləndir. Və tənbölənin belə bir xasiyyəsi var. Yəni xasiyyəsinə görə 6 böl 15 minus X bərabərdir. 12 böl X yazıram uşaqlar. Çarpaz vuranda burada X 10 alınır. Yəni belə normalda qiymət qoyaraq da görünür. Bəli, bəli, X 10 alınır. İndi baxın, mən nə deyəcəm? Abituriyent jurnalında istifadə etdiyim qayda, yəni 50 sual 50 cavab orada da var idi. Bu tip belə bir xassə orada qeyd etdim. Dedim ki, bax burada qeyd edirəm uşaqlar. Buna diqqətlə baxın. Bu çox yaxşı xassədir. Yəni bir xassəsi var üç bucağın uşaqlar. Yəni baxın. Yəni qarşı tərəf MN hissələr ayrılırsa, sahələrin nisbəti uyğun tərəflə. Yəni qarşı tərəf hansı nisbətdə ayrılırsa, sahələr də həmin nisbətdə ayrılır. Bax bu çox mükəmməl bir qaydadır. Yadda saxlayın. Bax, həmin qaydaya əsaslanacağım. Bəli. Ona görə bax, məndən tələb edir S, A, Y, C-nin, yəni üç bucaq A, Y, C-nin S, üç bucaq Y, D, C olan nisbəti. A, Y, C 12-nin X-a yazacağım. Aydındır mı? Çünki tən böləndi. Yəni A, Y-nin YD-yə nisbəti ilə normalda AC-nin CD-yə olan nisbətidir deyə. Yəni sahələrin nisbəti belə yazım uşaqlar. AY böl qoy aydın görünsün sizə. Bir dəqiqə uşaqlar, səbirli olun. Burada neçə idi? 6 idi. Bu uşaqlar bax, bax, bax. Sahələrin nisbəti bərabərdir AY-nin YD-yə. Yəni o da bərabərdir 12-nin X-a. Aydındır mı? Ona görə deyirəm. Aydındır mı? Yəni 12 X 10-dur deyə 12 böl 10. Yəni 1 tam 12 cavabdır. Bəli, bəli. Tamam. Baxım, nə qaldı? Asan bir sualımız qalıb. Bu, yan tellər cüt-cüt perpendikulyar olanda uşaqlar, əziz şagirdlər, 6'da 1 ABC. Bəli, bu 2015-in qəbulunda da iştirak etdi. Edib dəqiqi birinci qruplarda 2017-də də var gördüyünüz kimi. Nə bilmək olar? Bəlkə 2019-da da oldu. Ola da bilər, olmaya dedim. Bilər, elə belə deyirəm. Yəni, belə baxanda yəni 2015-2017 bəlkə 2019 ola bilər. Yəni, bəlkə. Yan tellər cüt-cüt perpendikulyar olanda belə bir qayda doğrudur. Ümid edirəm ki, hər kəs bunu tanıyır. 6'da 1 ABC. Onu istifadə edirəm uşaqlar. ABC-lərimiz bizə verilmişdir. Yan tellər cüt-cüt perpendikulyardır və verilmişdir. Bəli, özəl qaydadır. Hesablayaq. 75 alınır. Bəli, bəli. Növbəti sual. Bu sual mən çoxdan da görmürəm. Yəni, çoxdan deyəndə 2017-də oyun sınavlarda belə görünmür çoxdan, amma gördüyünüz kimi çox maraqlı bir tipdir. Maraqlı bir tipdir uşaqlar. Bir dənə mən burada diqqətlə qulaq asında xahiş edirəm. Yəni, diqqətlə dinləyin, mən xahiş edirəm. Birinci, gördüyünüz kimi düzgün kəsirdi. Birincilər. Həmçinin üçüncülər də düzgün kəsirdi, amma ikincilər düzgün olmayan kəsirdi. Uşaqlar, mən burada bir qayda qeyd etmək istəyirəm. Təbii ki, ortaq məxrəc burada çox çətindir. Ortaq məxrəc burada səmərəli deyil uşaqlar. Düzgün kəsirlərdə, düzgün kəsirlərdə. Bax, bu tip misal necə tip deyirəm? Yəni, 4 və 5. Yəni, gördüyünüz ki, 1 vahid, 2 və 3, 1 vahid, 12 və 13, 1 vahid, 28, 29, 1 vahid. Yəni, sürət məxrəc arasında buna diqqət edin, surət və məxrəc arasında hamısında bir vahid fərq var. Düzdür mü? Bax, mən ona görə deyirəm bu tip misallarda. İndi uşaqlar, diqqət edin kəsirlərə. Hansının surəti azdır? B. Deməli, o azdır. Sonra A-dır. Sonra 12-dir. Yəni, surətə hələ baxıram. Ha, sadəcə bunlara baxıram. Birinci budur, ən az. Sonra budur, sonra budur, sonra budur. Bax, ona görə uşaqlar, burada 1-ə A uyğundur. 1-ə A uyğundur. Bax, bu 1-ə uyğundur. İndi uşaqlar, bax, həmçinin üçüncüdə də həmin xüsusiyyətdir. Bu 1-ə gedir, yəni A.
Bax, üçüncünün xasiyyəti eynidir. Yəni düzgün kəsirlərdə gördüyünüz kimi sürət məxrəc arasında eyni vahid fərq var. Yəni 7 vahid. Baxın uşaqlar, xahiş edirəm. Burada 7 vahid. Bax, burada da 1 və 8 arasında 7 vahid, 5 və 12 arasında 7 vahid, 4 və 11 arasında 7 vahid. Aydındır mı? Bax, yenə də o xasiyyət tiplərdə və yenə də burada ən az hansıdır? Bax, budur. Demək, o ən azıdır. Sonra yəni uşaqlar ən amin Allah Allah burada bir ən azdır. Birə B kiçikdir. Sonra A kiçikdir. Sonra D kiçikdir. Sonra sürətlərinə yəni baxdım ha. Aydındır. Aydındır. Uşaqlar, bax bunların sürətlərinə baxdım. Sürəti az olan ən az oldu. Belə dizdim azdan çoxa. Belə bir dənə iki qaldı, amma düzgün olmayan kəsirdi onlar. Onların da fərqi eynidir. Baxın 5 1 2 vahid, burada da 2 vahid sürət məxrəc arasında, burada da sürət məxrəc arasında 2 vahid. Yəni bunların bir xüsusiyyəti var ki, bunlarda da demək uşaqlar, mən çaşmayım ki, yox çaşmaram. Burada demək bunlar düzgün olmayan kəsirlərdir və bunlardan ən balacası da çaşdım. Hə, niyə çaşıram ki? Mən niyə çaşıram? Fikrim qarışdı. Bir tam 3-də 2-dir, biri bir tam 5-də 2-dir, biri bir tam 7-də 2-dir, biri bir tam... Yaxşı. Düzgün olmayan kəsirlərdə əksi nədir? Yəni, böyük olan azdır. Fikrim bir anlıq getdi. Yəni, bax. Bax. Sürətlərinə diqqət et. Bax, burada ən az odur. De. Yəni, düzgün olmayan kəsirlərdə çoxdan aza düzülür. Belə deyim. Sonra C, sonra B, sonra A. Tamam. Şükürlər olsun, bitirdim. Uşaqlar, yine deyirəm, bak düzgün kəsirlərdə azdan çoxa, yani kiçikdir istiqamətində, ama düzgün olmayan kəsirlərdə çoxdan aza, yani qayda kimi deyirəm belə, kiçikdir istiqamətdə, belə deyim, orta məqrəc çətin olar, yaxud ortak sürət. Belə uşaqlar, hələlik bu qədər. Gecəniz xeyirə qalsın.